Cəbhədəki son vəziyyətlə bağlı Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycan Respublikası Prezidenti İlham Əliyevə telefonla zəng edib. Türkiyə Prezidenti bugün Ermənistanın hərbi təxribatı nəticəsində Azərbaycan mülki şəxslərinin və hərbi qulluqçularının həlak olması ilə əlaqədar dövlət başçısına və Azərbaycan xalqına başsağlığı verib. Erdoğan həmiş olduğu kimi bugün də Türkiyənin Azərbaycanın yanında olduğunu vurğulayıb. Türkiyənin vitse prezidenti Fuad Oktay Ermənistanın növbəti təxribatını pisləyib. Türkiyənin Azərbaycanın yanında olduğunu bəyan edib. Onun sözlərinə görə Ermənistanın son təxribatı onun hüququndan, atəşkəs sazişindən uzaq olduğunu bir daha sübut edib. Beynəlxalq ictimaiyyət bunları görməlidir. Haqqı nahaqdan ayırmağın vaxtıdır deyə Fuad Oktay qeyd edib. Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar isə Azərbaycan Müdafiə Naziri Zakir Həsənovla telefonla danışıb. Ərazi bütövlüyünü qorumaq mübarizəsində sona qədər Azərbaycan-Türkü qardaşlarımızın yanındayıq, deyə Hulusi Akar bildirib. Bununla yanaşı Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ilə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov arasında telefon danışığı olub. Danışıqda Ermənistanın Azərbaycana qarşı hücumu müzakirə edilib. Rusiya Federasiyası Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Lavrov təmas xəttində davam edən geniş miqyaslı hərbi əməliyyatlar ölən və yaralananlar haqqında daxil olan xəbərlərdən ciddi narahatlığını bildirib. Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyasının sözçüsü Ömər Çelik Twitter səhifəsində bugün səhər Ermənistan Silahlı Qüvvələrinin atəşkəs rejimini kobud şəkildə pozmasına münasibət bildirərkən, Ermənistan bu cür hücumları ilə insanlığa qarşı cinayətlər törədir. Beynəlxalq ictimaiyyət Ermənistana qarşı səsini qaldırmalıdır, deyə ictimaiyyətə səslənib. Ümumilikdə cəbhədə baş verən son hadisələrlə əlaqədar Türkiyədən Azərbaycana dəstək, Ermənistana isə sərt reaksiyalar gəlib. Türkiyə Prezidentinin sözçüsü İbrahim Kalın sosial media hesabından etdiyi açıqlamada Ermənistanın Azərbaycana qarşı hücumunu şiddətlə qınayıb. Nərmin Aydınqızı, Baku TV.